Mark 3-cü fəsil. Əli qurumuş adamın şəfası. İsa yenə də sinagога girdi. Orada əli qurumuş bir adam vardı. Bəzi adamlar İsanı ittiham eləmək məqsədi ilə ona göz qoyurdular ki, görsünlər bu adama şənbə günü şəfa verəcək ya yox. İsa əli qurumuş adama dedi, qabağa çıx. Sonra İsa onlara dedi, hansına icazə var, şənbə günü yaxşılıq yoxsa pislik eləməyə, kiminsə canını xilas eləməyə yoxsa öldürməyə? Onlarsa susurdu. İsa ətrafındakılara qəzəblə baxdı və onların inadkar ürəkli olduqlarına görə kədərlənib, o adama dedi, əlini uzat. O əlini uzatdı və əli əvvəlki halına qayıtdı. Fariseylər çıxıb İsanı necə məhv eləmək barədə dərhal Hirodçularla məsləhətləşdilər. İsa xəstələrə şəfa verir. İsa şagirdləri ilə birgə gölün bir tərəfinə çəkildi. Onun ardınca isə Qalileyadan böyük izdiham gəldi. İsa'nın elədiklərini eşidəndə onun yanına Yahudiyadan, Yerusəlimdən, İdumeyadan, Yordan çayının o biri tayından, Sur və Sidon bölgəsindən çoxlu adam gəldi. İsa izdiham onu sıxışdırmasın deyə şagirdlərindən xahiş elədi ki, onun üçün bir qayıq hazırlasınlar. Çünki o çox adama şəfa vermişdi. Buna görə bütün xəstələr ona toxunmaq üçün can atırdılar. Natəmiz ruhlar İsanı görəndə önündə yerə sərilib ucadan çığırırdılar. Sən Allahın oğlusan. Lakin İsa onlara qadağan elədi ki, onun kim olduğunu deməsinlər. 12 şagird. İsa dağa çıxaraq, özü istədiyi adamları yanına çağırdı və onlar yanına gəldilər. İsa 12 nəfəri həvari adlandıraraq təyin elədi ki, bu adamlar onun yanında olsun, həm də onları vəz eləməyə göndərsin. Həmçinin cinləri qovmaq səlahiyyətına malik olsunlar. Beləliklə İsa bu 12 nəfəri təyin elədi. Peter adlandırdığı Şimon, Bene-Rageş, yəni İldırım oğulları adlandırdığı Zavday oğlu Yaqub və Yaqubun qardaşı Yəhya, Andrey, Filip, Bartalmay, Matta, Tomas, Halfay oğlu Yaqub, Tadday, Kənançı Şimon və İsa'ya xəyanət eləyən Yahuda İskaryot. İsa və Baal-Zevul. Sonra İsa evə getdi. Yenə də izdiham yığıldığına görə onlar yeməyə belə imkan tapa bilmədilər. İsa'nın ailə üzvləri bu barədə eşidəndə onu aparmağa gəldilər. Çünki fikirləşirdilər ki, o ağlını itirib. Yerusəlimdən gələn ilahiyyatçılarsa deyirdilər, o Baal-Zevula tutulub, cinlərin başçısının gücü ilə cinləri qovur. İsa ilahiyyatçıları yanına çağırıb, onlarla bu barədə məsələlərlə danışdı. Şeytan şeytanı necə qova bilər? Əgər bir padşahlıq öz daxilindən bölünübsə, davam gətirməz. Əgər bir ev öz daxilindən bölünübsə, davam gətirməz. Şeytan da özünə qarşı qalxıb, öz-özünə bölünübsə, davam gətirməz, yalnız axırı çatar. Heç kim güclü adamın evinə girib, əvvəlcə onun əl-qolunu bağlamadan malını qarət eləyə bilməz. Gərək o adamın əvvəlcə əl-qolunu bağlasın, sonra evini qarət eləsin. Sizə doğrusunu deyirəm, bütün günahlar və nə qədər küfr söylənərsə, bəşər övladlarına bağışlanacaq. Lakin kim müqəddəs ruha küfr eləyərsə, heç vaxt bağışlanmayacaq və günahı boynunda əbədi qalacaq. İsa bunu, onda natəmiz ruh var dediklərinə görə söylədi. İsa'nın anası və qardaşları kimdir? İsa'nın anası və qardaşları gəldilər. Onlar bayırda durdular və İsa'nın yanına xəbər göndərib onu çağırdılar. Bir kütlə adam İsa'nın ətrafında oturmuşdu. Ona xəbər verdilər. Budur, anan və bacı qardaşların bayırda dayanıb səni istəyirlər. İsa onlara cavab verdi. Mənim anam və qardaşlarım kimdir? Sonra ətrafında oturanlara baxaraq dedi. Mənim anam və qardaşlarım bulardır. Çünki kim Allahın iradəsini yerinə yetirirsə, mənim qardaşım, bacım və anam odur.